ikisinde dağlar gəder gedim şəkil dostlarım arzu aşık düşmənin ögənim şəkil ey dağların səkisinde dağlar gəder gedim şəkil dostlarım arzu aşık düşmənin ögənim şəkil zarafatı baldan şirin söhbəti duzlu şəkil. Gördüyünüz bu divarlar Şəkinin yuxarı karvansarayının divarlarıdır. Bu divarlarla düz üzbəüzdə Şəkinin daha bir məscidi var. İmam Əli Məscidi. Məscid 18-ci əsrdə inşa edilmişdir və digər məscidlər kimi yerli tikinti materialları olan kərpicdən, çay daşlarından, əhəngdən, yumurtadan istifadə olunmaqla möhtəşəm bir dini ibadət yeri sizin qarşınızda canlanacaq. İçəri daxil olaq və bu məscidlə də, İmam Əli Məscidi ilə də yaxından tanış olaq. İmam Əli Məscidi digər gördüyümüz məscidlərdən müəyyən xüsusiyyətlərinə görə fərqlənir. Xüsusiyyətlər nədən ibarətdir? Diqqət yetirin, məscidin mehrabının bayır tərəfi də var. O kərpicdən inşa olunmuşdur və bu lövhələrə diqqət yetirsəz, aşkar duyarsınız ki, orada nə zamansa yazılar olub. Bəli, bu belədir. Bu lövhələrin üzərində bir zamanlar məscidin kitabələri olub. Amma Sovet dövründə bu kitabələr aparılıb. Qeyd etdiyimiz kimi 1930-cu ildən sonra Şəki üsyanından sonra dini obyektlər bağlandı və yalnız onlardan bir qismi 1948-ci ildən etibarən açılmağa başladı. Həmin o sovetləşmə dövrü bu məscidlərin tarixindən yan ötməyib və onların kitabələri və məscidə məxsus bir sıra yerlər ya yerlə yeksan edilib və yaxud da tamamilə dəyişdirilib. Məsələn, məscidin həyətində olan bu hovuza diqqət yetirin. Tarixən də bu hovuz bu yerdə olub. İnsanlar burada dəstəmaz alardılar, abdəstlərini yeniləyərdilər, təzələyərdilər. Sovet dövrü həmin bu hovuzun ortasında Leninin büstünü də qoymuşdu. Sovet dövrü keçdikdən sonra təbii ki, o büst orada qalmamalı və İmam Əli Məscidinin tarixi görkəminin özünə qaytarılmasına xidmət etməli idi. Məscidin daşlarına diqqət yetirin. Yerli tikinti materiallarından çox məharətlə istifadə olunmaq etibarı ilə kərpiclərdən, çay daşlarından və xüsusi olaraq əhəngdən və yumurtadan istifadə olunmaqla bu məscid inşa olunub. Və bir də daha bir yeri sizə göstərmək istərdim. Məscidin pişnamazları, hörmətli şəxsiyyətləri olmuşlar və onların qəbirləri məscidin həyətində salınmış və gəlib gedənlərin hörmət və ehtiramının indi də şahidi olmaqda qalırlar. Hazır ki, dövrdə, məsciddə, bax bu yerdə başqa tam həqiqətən söyləsək, ikinci mərtəbədə pərdənin bir tərəfində kişilər, digər tərəfində isə xanımlar ibadət edirlər. Bu məscidin digər məscidlərdən daha bir əsaslı fərqi var. Onun iki mehrabı var. Gəlin onlarla da yaxından tanış olaq. Nadir hallarda belə hadisələr rastlaşırıq. Məscidi digər məscidlərdən fərqləndirən mehrabın quruluşu olmasıdır. Tən ortada və iki mehrab kənarlarda bu məscidin əsas hissəsini çox qeyri-adi edir. Qalan hissələr isə digər məscidlərdə gördüyümüz xüsusiyyətlərdədir. Tavanı saxlamaq üçün möhkəm sütunlar, taxta tavanlar və çox iri sahəsi bura hədsiz dərəcədə çox insanın gəlməsinə yardım göstərir. Məscidin iri pəncərələri var. Bu pəncərələr zamanında demək olar ki, günün əksər hallarında yay vaxtı və qismən yazda və payızda çox vaxt işıq düşür və birinci işığın olması məscidin özünə xüsusi bir ab-hava bəxş edir. Məscidin mehrabların yanında onun minbəri də vardır. Bu, çox böyük ehtimalla son dövrlərdə bərpa olunmuş və yaxud da yeni minbər ola bilər. Qalan hər şey isə insanların ibadət etməsi üçün nəzərdə tutulub və bir də, bildiyiniz kimi Şəki dağlıq yer olduğundan burada qış hədsiz dərəcədə soyuq olur. Məhz soyuq havalarda insanlar yuxarıda deyil, çünki soyuq buranı daha tez tutardı, aşağı enərdilər və birinci mərtəbədə daha yığcam yerdə öz ibadətlərini həyata keçirərdilər. İndi sizi birinci mərtəbə ilə də tanış etmək istərdim.
Bax, bu otaqlarda qış zamanında ibadət edərdilər. Soyuq zamanlarda balaca otaqları qızındırmaq, isitmək nisbətən asan olduğu üçün insanlar bu kiçicik otaqda Allaha ibadət edərdilər. Turizmin inkişafı və tarixi abidələri tanıtmaq üçün şəhər yerində bax belə göstəricilər olması hədsiz dərəcədə vacibdir və bu göstəricidə Ağvanlar küçəsi və Ağvanlar hamamı adlanan yer var. Ağvanlar hamamı demişkən 19-cu əsrin sonlarında adının mənşəyi ehtimal olunan, böyük ehtimalla ya bir nəsil və yaxud da bir tayfanın adından götürülmüş bir küçədə onun adı daşıyan bir hamam da var. Böyük ehtimalla yaxın zamanlarda bu hamam yenidən xalqın istifadəsinə veriləcək. Tarixi abidələr həm də işləyərkən, xalqa yenidən xidmət edərkən daha xoş olur. Hamama gəlincə isə o yerli tikinti materiallarından olan çay daşlarından və kirəcdən inşa olunmaq etibarilə hədsiz dərəcədə möhkəm və çox maraqlıdır. Adətən biz hamamları üstü günbəzli görmüşük, amma bu hamam belə deyildir. Azərbaycan memarlarının inşa etdirdiyi müxtəlif hamamlarda belə suallara çox rast gəlmək mümkündür. O ki, qaldı Ağvanlar hamamına, onun pəncərləri Sovet dövründə böyük ehtimalla belə görünməz şüşələrlə əvəz olunmuş və ümid etmək istəyirik ki, o öz görkəmi ilə yenidən ilkin görkəmini qaytaracaq və yenidən qapılarını insanların üzünə açacaq. Qaynana musiqili komediyasına yəqin ki, dəfələrlə baxmışsınız. Yadınıza gəlir, Cənnət xala özünün yeni gəlini olan Afətin əsl nəcabəti haqqında soruşarkən ona nə söyləyirlər? Ayə, sən heç mənə demirsən, bu qızın atası, anası kimlərdəndir, hə? Niyə danışmırsan? Atası Şəkixanovlardan. Kimlərdəndir dedin? Şəkixanovlardan. Anası da Seyid Beyovlardan. Sən mənim canım. Bəh, bəh, bəh. Bir tərəfi Seyid. Ay onun cəddinə qurban olum mən. Bir tərəfi bəy, bir tərəfi də xan. Belə gəlini can qurban. Heç düşündünüzmü Şəkixanovlar deyildikdə kimlər nəzərdə tutulur? Bu Şəkixanlarıdır. Əsli nəcabəti, böyük tarixi soyadları olan insanların yaşadığı yer, hal-hazırda biz bu yerin qarşısındayıq. Şəki xanlarının evi, 18-ci əsrin tarixi abidəsi. Bu yaxın zamanlarda dövlətimiz tərəfindən bərpa işləri aparılmış və çox yüksək səviyyədə dövlət başçımızın iştirakı ilə açılış məhz burada həyata keçmişdi. Biz indi sizi Şəki xanlarının evi ilə tanış etmək istəyirik. Dünyanın malı dünyada qalacaq. Şəki xanları, xan və bu yerin ağası olmalarına baxmayaraq, onların həyətləri qane olunacaq qədər kiçik və rahatdır. Təbii ki, bu həyətin ölçüləri o zaman üçün böyük görünə bilərdi, amma insanlar zat-ı aliləri olmaq etibarı ilə özləri üçün çox adi məhəllələrin birində bu yerə otaq eşiyi söyləyərlər, şəkillər. O ki, qaldı Şəki xanlarının evinə, o iki mərtəbə, 4 dəhliz və 6 otaqdan ibarət olub, bu yaxın zamanlarda tam yenidən bərpa olunmuşdur. Gəlin yaxınlaşaq və bu əzəmətli mülk ilə yaxından tanış olaq. Uzun müddət Şəki xanlarının evi bərbad vəziyyətdə idi. Yalnız 2012-ci ildə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin sərəncamı ilə dövlət vəsaiti hesabına bir il ərzində bərpa işləri aparıldı. Çox yüksək səviyyədə aparıldı və 2013-cü ilin sentyabr ayında cənab prezidentin iştirakı ilə Şəki xanlarının sarayının evin açılış mərasimi keçirildi. Dövlət başçısı görülən işlərdən öz razılığını bildirdi. Həqiqətən, görülən işlər və bərpa işləri göz qarşısındadır. Diqqət yetirin pəncərələrə və qapıların müəyyən hissələrinə.
açıq rəngdə gördüyünüz hissələr yenidən qurulmadır. Amma şəbəkələrin tünd olan hissələri tamamilə köhnə orijinal şəbəkələrdən ibarətdir. Yüksək səviyyədə görülmüş bu işlər təbii ki, çox təqdirə layiqdir. Qapıdan içəri keçərək mən sizə Şəki xanlarının evi haqqında içəridən, daxildən məlumat vermək istərdim. Mülkün birinci mərtəbəsini xidmətçilər üçün nəzərdə tutulmuşdur. Hətta onlar təzim etməyə alışsınlar deyə qapıların hündürlüyü xüsusi olaraq onların təzim etməsi üçün nəzərdə tutulmuşdur. Bura xanın yemək hazırlanması üçün xüsusi mətbəxtdir. Bu mətbəxtdə burada odun qalanardır və tüstünün çəkilməsi üçün xüsusi bir yer məhz buradır. Digər yerlərdə isə qab-qacaqların saxlanması onlar üçün adətən bax bu yerlərdən istifadə olunardı. Bu qapı vasitəsilə arxa tərəfə çıxmaq, mülkün arxa tərəfinə çıxmaq imkanı əldə olunurdu. Və bir də hökmən olaraq qeyd etməliyik ki, xan gələrkən adətən öz xidmətçiləri ilə qarşılaşmasın deyə xidmətçilər otağa toplanar, qapılar bağlanar və xan qapıdan içəri girərək öz otaqlarına, yuxarı mərtəbəyə qalxarmış. Burada hər şey xanın qidalanması üçün hazırlanan təamlar üçün nəzərdə tutulmuş mətbəxtdir. Digər otaqlarda da xidmətçilərin yaşaması, fəaliyyət göstərməsi üçün nəzərdə tutulan yerlər vardı və hər qapının qarşısında bir dəhliz hər iki tərəfdən otaqları bir-birindən ayırmaq üçün. Yadınıza gəlirsə, xan sarayında da təxminən otaqları bir-birindən ayırmaq üçün müəyyən dəhlizlər vardı. Burada bir tam olmasa da təxminən həmin stildə tikilmiş, inşa olunmuş mülkdür. Gəlin ikinci mərtəbəyə qalxaq və xanın yaşadığı otaqlarla da tanış olaq. Pilləkanlar taxtadan hazırlanmışdı və o qədər işlənmişdi ki, onların üstündə müəyyən yonulma işləri gedir. Bu tarixin gətirdiyi tarixdən qalma bir yadigardır. Birinci mərtəbə ilə ikinci mərtəbə arasında, hündürlüyü arasında fərq var. İş ondadır ki, Şəkidə qış hədsiz dərəcədə soyuq edir və bu mülk bir qayda olaraq Şəki xanların qış zamanı yaşadıqları yer olub. Məhz qışda daha çox burada məskunlaşardılar. Aşağı mərtəbə həm isitmə etmək üçün və həm də ümumiyyətlə birinci və ikinci mərtəbə arasında fərq olması üçün hündürlükləri tam başqa idi, yəni fərqli idi. Xanın evi, otaqları buradan ibarətdir. Şəki xanlarının evinin demək olar ki, tam orijinal versiyasını siz görürsünüz. İş ondadır ki, tikinti, bərpa, yenidən qurma işləri yalnız saray tikilərkən və bir də qeyd etdiyim kimi 2012-ci ildə görülüb. Uzun müddət burada ümumiyyətlə heç bir təmir bərpa işləri aparılmayıb. Ona görə iddia etmək olar ki, burada gördüyünüz hər bir şey orijinala çox yaxındır. Hətta döşəmə bax belə gildən hazırlanmış olub və bu gilin üzərindən xalçalar salınarmış. Onun bir hissəsi fraqment də bərpa işləri zamanı saxlanılmış və nümayiş etdirilmək üçün göstərilmişdir. İkinci sizə göstərmək istədiyim şey giriş qapılarıdır. Ən maraqlı cəhətlər. Diqqət yetirin, lütfən. Xoş gəlmişsiniz deyə ərəb əlifbası ilə yazılmış sözlər qapının üzərində həkk olunmuş. Qapılar tam orijinal olmaq etibarilə onların birləşdiyi, yəni mexanizmin birləşdiyi yerə diqqət yetirin. Çox səlis və çox rahat petlə işlənməzdir. Yəni taxtanın özü tam təbii olaraq qapının açılmasına və bağlanmasına